Azərbaycanda Park Bulvarı kimi açılan ticarət mərkəzlərini yadınıza salın. Hansı ticarət mərkəzi yadınızdadır? Park Bulvarı kimi. Park Bulvarı qədər. Oy, xatırlamıram. Yaşım çatmır bəlkə də. Amma çox olub. Nərgiz ticarət mərkəzi, Xəqani ticarət mərkəzi. Amma onlar tam da ticarət mərkəzi. Amma ticarət mərkəzi idi. Sadəcə olaraq kinoteatr yox idi. Və deyək ki, Metropark kinoteatr yox idi, amma Metropark kinoteatr digər şəbəkə kinoteatr orada quraşdırılıb, o tam başqa mall kimi fəaliyyətini daha da gücləndirdi. Kinoteatr mollar üçün generatordur. Siz düşünün ki, hər həftə mola getməyə bilərsiniz. Çünki siz hər həftə shoppingə getmirsiniz. Amma hər həftə yeni filmə baxmaq üçün kinoteatra gedirsiniz. Və hər dəfə yeni kinoteatra baxmaq üçün gedəndə kofe içirsiniz, fast food court alanında olursunuz, dükana daxil olursunuz, market daxil olursunuz. Bu digər mövzu. İkinci məsələ, mən məsəl üçün özüm bilirəm ki, biz Gənclik molda kinoteatrını açanda molun fəaliyyəti daha tez başlamışdı. Kinoteatr fəaliyyəti biraz gecikirdi müəyyən texniki tələblərə, müəyyən texniki məsələlərə görə və bizim hələ 3 ay uzanırdı kinoteatrın açmağımız. Molda yerləşən bütün retail, paltar, restoran, biznes sahibləri hər gün məndən sual verirdilər ki, nə vaxt kinoteatr açırsınız, nə vaxt kinoteatr açırsınız.